Ağcabədi rayonunda bədbəxt hadisə baş verib. Hadisə rayonun Qarabağ küçəsində qeydə alınıb. Fərdi evin tikintisində işləyən fəhlə hündürlükdən yıxılaraq ölüb. Rayonun Şahsevən kənd sakini 29 yaşlı Qiyas Arifoğlu Hüseynov tikinti işləri aparan zaman hündürlükdən yıxılıb və mişardaşları onun üzərinə tökülüb. Nəticədə ağır bədən xəsarətləri alan 29 yaşlı gənc hadisə yerindəcə həyatını itirib. Faktla bağlı Ağcabədi rayon prokurorluğunda araşdırma aparılır.